Bismillahirrahmanirrahim. İnşallah önümüzdə bir neçə gündən sonra böyük bir əzəmətli, dəyərli və dünyanı heyrətə salan ziyarət durur. Ərbəin ziyarəti. İmam Hüseyn əleyhissalamın 40-ı Ərbəin günü ki, insanlar dünyanın hər bir yerindən o eşq səhrasına hərəkət edirlər. Dünyanın hər bir yerindən elə bir yer yoxdur ki, oradan oraya gedən olmasın. Bu hərəkəti tarixdə ilk dəfə başlatdı Həzrəti Zeynəb salamullahi əleyhə. Xanım Zeynəbin Ərbəin yürüşü Xanım Zeynəb salamullahi əleyhanın hərəkətinin davamıdır. Onlar ki, əsarətə getdilər, əsarətdən qaydanda gəldilər imamın 40-cı günü ya hicrətin 61-ci ili, ya deyirlər hicrətin 62-ci ili Kərbəlada İmam Hüseyn əleyhissalamı ziyarət elədilər. Onların da içərisində bir nəfər var idi, böyük səhabələrdən sayılırdı, Cabir ibn Əbdullahi Ənsari, Muhammed Baqir əleyhissalamı görmüşdü və Peyğəmbərin salamını İmam Baqir əleyhissalama çatdıran bir səhabə var idi ki, gözləri də görmürdü. Yəni, böyük bir ziyarətdir, böyük bir əzəmətli ziyarətdir, insan ziyarətə gedə. Amma ziyarətdə insan gələk ziyarətçi kimi davrana. Əgər istəyən insanın ziyarəti qəbul ola, gələk insan ziyarətdə özünlə məşğul ola. Görsən ki, bəzən insan o qədrəm qəflətə düşür, o qədrəm qəflət edir. Hətta belə bir müqəddəs yolda, belə bir müqəddəs səfərdə özünü unudur tamamilə. Hey görürsən ki, onunla bununla məşğuldur. Ona görə də insan bu böyük ziyarətə gedəndə gələk birinci özünlə məşğul ola. Və çalışa insan bu ziyarətə atmosferə düşüb getməyə. Dərk eləyə ki, haraya gedir. Təəssüflər olsun ki, bəzi adamlar görürsən ki, ziyarətə gedir, ziyarətdən gələndən sonra qatır, qarışdırır. Olmaz belə qardaşlar. Bu yolun həqiqətini tanımaqdan ötürü gələk birinci insan yolu tanıya. Bu yol gözəl yoldur, bu yol insana şəxsiyyət verir. Olmaz ki, bir adam gedə imamı ziyarət eləyə. Ziyarətdən qaydanda heç getdiyinlə gəldiyinin heç bir fərqi olmuyor. İmam Hüseyn əleyhissalamı tanımaq, İmam Hüseyn əleyhissalamın yolunu tanımaq mühümdür. Özünü də gələk insanı tanıya, özündən əlavə gələk onun yolunu tanıya və yolunu yaşaya. Mümkündür bir adam imamı görməyə, amma imam ona salam göndərə. Mümkün də bir adam imamı görə, imam qatili ola, çox maraqlıdır. Adam var imamı görmüv, Peyğəmbəri görmüv, Peyğəmbər ona salam göndərib, Əbasını göndərib, Uveysi Qarəni. Peyğəmbər eşqindən yaşayırdı, Peyğəmbər Əbasını göndərdi. Adam da var məsumla bir yerdə oldu, Peyğəmbərlə bir yoldu, Peyğəmbərə qarşı çıxdı. Ayətullah Bəhcət, rəhmətullahi əleyh, Allah ruhunu şad eləsin, yaxınlaşırlar, deyirlər ki, ağa, zəmanənin imamını görmək mümkündür mü? Həzrət-i Məhdiyi. Behçət ağa qalxıya buyurur ki, zəmanənin imamını görmək şərtdir, tanımaq şərtdir. Şümür də öz zəmanəsinin imamını görürdü. Şümür, İmam Hüseyn əleyhissalamından bir yerdə böyümüşdü. Ömər Səd, Mədinədə İmam Hüseyn ağa ilə bir yerdə böyümüşdü. Amma imamın ağarmadı, tanımadı, nəinki tanımadı, həkəbətdə qətl elədi, qətlə yetirdi, ən bədbəxt insan oldu. Ona görə imamı görmək şərtdir, qardaşlar, imamı tanımaq şərtdir, imamın yolunu yaşamaq şərtdir, imamın dediklərinlə hərəkət eləmək şərtdir. Cəmiyyətdə olan fəsadlarla əgər bir adam mübarizə edirsə də, əgər bir adam İmam Hüseyn əleyhissalam fikirlərinin dirçəlməyinə çalışırsa da ailəsində, cəmiyyətdə, məmləkətində
O elə Ərbəin zəvvarıdır, elə Kərbəla zəvvarıdır. Adam da var, məsələn, bir uzun yolu gedə, mənasını bilməyə, İmam Hüseyin əleyhissalam hədəflərinə uyğun yaşamaya, o zəvvar sayılmır, baxmayaq ki, boşuna yol gedir. Ona görə bu ziyarət ondan ötürüdür ki, insan gələk özünü tanıya, dinini tanıya və dini özü kimi yox, Allah istədiyi kimi yaşaya. Biz özümüzə uyğun bir din düzəltmişik, özümüzün nəfsimizə uyğun dini istəyirik yaşayaq, eləsi dini Allah, Peyğəmbər, Əhl-i Beyt bizdən istəmir. Allah, Peyğəmbər bizdən istədiyi din Allahın qoyduğu qanunlar əsasında olan dindir. Böyük ziyarətdir, bəli, savabları var, dünyaya bir mesajdır ki, bu məktəb ölmür. Bu Ərbəin yürüşü xanım Zeynəb salamullahi əleyhanın Şamda, Kufədə İbn Ziyada və Yezidə dediyi sözlərin nəticəsidir ki, dedi Yezid, bizim vəhiyimizi öldürə bilməzsən və bizim adımızı aradan apara bilməzsən. Bu xanımın sözləridir, bu Allahın vədəsidir ki, 20 milyon, 30 milyon insan dünya göstərir ki, bu məktəb ölmü, bu məktəbin sahibi var, bu məktəbin dünya sözü var. İmam Sadiq əleyhissalamdan bir dənə hədis var, İmam Sadiq əleyhissalam buyurur, əgər bir nəfər ayaqla İmam Hüseyn əleyhissalamın ziyarətinə gedə, evindən çıxa və yaxud Nəcəfdən, hər bir yerdən imam buyurur ki, Allah götürdüyü hər bir addıma bir dənə savab yazır. Hər bir addım ki, evindən götürür, Allah bir dənə savab yazır. Və arxasından İmam Sadiq əleyhissalam buyurur, Allah hər bir addımına bir dənə də günahını silir. Atdığı hər bir addıma Allah onun günahlarını aradan qaldırır. Və imam buyurur, bir dərəcə ki, savab yazır, bir günahını silir, günahını siləndən sonra da deyir, məqamını yuxarı aparır. Hələ nəinki, yaxşılıq yazır, günahını silir, onu da saxlamır Allah Təbərək və Təala buyurur ki, dərəcəsini də qaldırar yuxarı. Ziyarətə getdiyi vaxt Allah iki dənə mələyi ona vəkil qərar verir. O zəvvar, İmam Sadiq ağa buyurur, Kərbəladan evinə qaydana qədər iki mələk ona vəkil olur. İki mələk onu dövür. Və o mələklərə əmr edir Allah, bu zəvvarın ağzından hər nə xeyir bir söz çıxsa da yazın. Və qəflətə düşdü, xoşa gəlməyən bir söz danışdı, Allah mələklərə deyir, İmam Hüseynin zəvvarıdır. Ehtiram edirdi, yazmayın, tövbə eləyər inşallah. Və arxasından buyurur ki, elə ki, deyir, evinə qayıdır həmən zəvvar, ona bu cürə nida olur. Ona bu cürə nida olur. Ey Allahın dostu, ey Allahın vəlisi. Ən böyük məqam nədir? Allahın dostu olmaqdır. Ey Allahın dostu, ey Allahın ordusunda olan. Əgər insan bu cürə gedə ziyarət eləyə, təfəkkür üzündən ziyarət eləyə, İmam Hüseyn əleyhissalamın hədəflərini yaşadaraq ziyarət eləyə, bu ziyarətin faydası var. Yox, insan gedə, orada insanların qəlbinə deyə, İmam Hüseyn əleyhissalamın hədəflərini ayaq altda qoya, o insanın ziyarətinin önəmi yoxdur, heç savabı da yoxdur. Məsələn, insan görürsən ki, 1400 il bundan qabaq olan Yezidə lənət oxumaq burdan hasantdır da. Burdan oturan insan deyə 1400 il bundan qabaq olan Yezidə Allah sənə lənət eləsin. Amma insan burada dura, öz dövründə, zamanəsində olan zalimləri, Yezidləri lənətləsə bilsin ki, Hüseynçidir. Öz həddində. Və burdan otura, öz dövründə, zamanəsində gördüyü Yezidlərə lənət göndərə, onları nifrin eləyə. Çünki Ayşə Mürtəzə Mütəhəri ağa buyururdu, Allah ruhunu şad eləsin. Deyirdi, 1400 il bundan qabaq olan Yezidlərə lənət oxumağı hasantdır. Çünki o ölüb gedib, onun yəssu avı yoxdur, ölüb.
Əgər Hüseyinçisən, burdan zamanənin yezidlərini lənət deyə biləsən. Burdan, çünki insan, əziz qardaşlar, Peyğəmbər salavatullah gəldi bir qrup Yahudiyə dedi, siz dedi, bən İsrail Peyğəmbərlərinin qətlində şəriksiniz. Dedilər, biz onları görməmişik. Dedi, əgər onların fikrinlə razılaşırsınızsa da, Peyğəmbərlər düz qətlə yetiriblər, siz də şəriksiniz. Yox, əgər onların fikirlərinə razı deyilsinizsə də, bəli. Əgər biz bugün İmam Hüseyn əleyhissalamın fikirlərini yaşada bilmiriksə də, özümüzdə, ailəmizdə, cəmiyyətimizdə, məhləmizdə, biz də nəuzu billah ilə o qətlə şərikik. Yox, əgər biz Kərbəlada olmamışıq, Əmək İmam Hüseyin Əleyhisselamın hədəflərini bugün yaşadırıqsə da, ailəmizdə, cəmiyyətdə, biz də elə həmən şəhidlərin savabını əldə eləmiş oluruq. İnsan əgər göz yaşı tökə, ağlıya, sinə vura, əmək məhciddən çıxa görə ki, ev eşikdə bir dənə dörd əxliyə zülüm edirlər, əgər səsini çıxartmasa, o adam puçdur əməlləri. Çünki eşdə bir dörd əxliyə zülüm edirlər, sən də burada göz yaş tökürsən, sinə vurufsan, amma zülümə səs çıxartmıyorsan, heyvana olan zülümə qarşı dillənmiyorsan. Hələ qaldı ki insan, qaldı ki mümin. Yəni bu məktəbin həqiqəti budur. İnsan gələk haqqı qəsb olunanda haqqını tələb eləyə. Həm fərdi haqqını, həm ictimai haqqını. Çünki bu balaca bir dənə məmləkətdə yaşayırıq. Əvvəlindən axırı, rayonun bir kilometrdir, neçə dənə fitinə yuvası var kacino, birini yenə təzə açırlar. Plazanın altında bir-iki fitinə yuvası açırlar. Buna görə deyilə, etiraz oluna, müəyyən orqanlara deyilə ki, sizin məqsədiniz nədir bu Azərbaycan rayonunda, Marlon rayonunda nədir məqsədiniz ki, addımdan bir kacino açırsınız? Arası 5 metr, 10 metr. Bu gənclərini məhv eləməkdən ötürdü bunların hamısı. Bula gələk deyilə, müəyyən yerlərə deyilə, onda biləsən İmam Hüseyin əleyhissalamın yolunu gedirsən. O məsləhət deyil, bu məsləhət deyil. İnsan o qədərən bəzən qorxur ki, qorxuyu təqiyyə altında gizlədir. Amma adı onun qorxaqlıqdır. Qorxu yaxşı şeydir. Allahdan insan həya eləyə, günahlarından qorxa, bəli, gözəldir. Amma qorxunun özü Allaha çatmaqdan ötürü böyük maniyələrdən biridir. Allaha çatmağa görə qorxu ən böyük maniədir. Hələ bizdən Allah bugün heç nə istəmir, nə canımızı istəyir, nə malımızı istəyir, nə ailəmizi istəyir. Bizdən Allah bugün bəzi şeylərdən keçməyi istəyir, nəfsani şeylərdən. Biz onu eləyə bilməliksə də, bu ərbəyinin, ziyarətin 10 dəfə get, 50 dəfə get, 100 dəfə get. Əgər o düşüncəyirsən, hələ özündə, cəmiyyətdə, ailəndə, məhləndə yaşada bilmirsənsa da o ziyarətin mənası yoxdur. Yəni, yol ölçürsən, belə desək, daha gözəl olar. Çünki bizə imamlarımız, peyğəmbərlərimiz bu cürə örgədirlər ki, gələk İmam Hüseyn əleyhissalamın hədəfi dirilsin. İmam Hüseyn əleyhissalamın düşüncələri, məktəbin, əqidənin düşüncələri gələk cəmiyyətdə dirilsin. Gələk cəmiyyətdə hicab dirilsin. Gələk hicaba düzgün riayət olunsun. Xanım Zeynəbin tasuasının, aşurasının xanımlara olan mesajı budur. İmam Hüseyin ağanın mesajı budur ki, gələk cəmiyyətdə ədalət dirilsin, zülm olmasın cəmiyyətdə, pisliklər olmasın. Ona görə, əziz qardaşlar, o kəslər ki, gedirlər, inşallah Allah uğurlarını xeyr eləsin. İnşallah o yol boyu çalışsınlar ki, inşallah mehriban olsunlar, çalışsınlar inşallah qrup başçılarının sözünə baxsınlar və çalışsınlar ki, İmam Hüseyin əleyhissalamın hədəflərini birinci özlərində və sonra cəmiyyətdən alarsınlar, dirilsinlər. Yoxsa, əziz qardaşlar, ziyarətin, imamı görməyin heç bir də faydası yoxdur. Görürsən ki, bəzən insanlar var, bu yoldan su istifadə edir, özünə bir bazar açır, olmaz belə şeylər. Allah qəyurdur, Allah qeyrətlidir. Qəyur biləsiniz kimə deyirlər, o adam ki, qeyrətinin həddi hududu yoxdur. Allahın yeryüzündə namuslarıdır, Quran, əhl-i beyt, məhcid.
Bunlar Allah'ın namuslarıdırlar. Allah onların özü sahibidir. Kim onlarla oynasa Allah onu zəlil edir dünya və axirətdə. Bunu şahidlər olmuşdur. Biz Quran bizə nümunələr göstərib. Tarix bizə nümunələr göstərib ki, Allahla, Peyğəmbərlə, Əhl-i Beytlə düşmənçil eləyənlər, mübarizə eləyənlər zəlil olublar. Yəni bu qanın yiyəsi Allahdır. Bu məktəbin sahibi Allahdır, əziz qardaşlar. Ona görə biz çalışmalıyıq, gənclərimizi ayaqda saxlayaq. Gənclərimizi qoruyaq, dinimizi qoruyaq, dinimizi olduğu kimi qoruyaq. Bələcə bir rayondur, 100 cürə fitnə ilə məşğuldular. Səni məni məhv eləməkdən ötürü 100 cürə gecə gündüz proqram tökürlər. Kazinosu bir yandan, oyunları bir yandan, barı bir yandan, nə bilim nəyi bir yandan. Namaz qılanlar gələk oyaq olalar, namaz qılanlar gələk diri olalar, namaz qılanlar gələk huşlu olalar. Burada namaz qıl, sonra da get orada məsələn o işlərlə məşğul. Onun faydası yoxdur ki. Sən gəl yolunu bəlli eləyə. Yolun gələk bərdən bəlli ola sənin. Böyük-böyük alimlər İmam Zaman ağanın iddiasını eləyirdilər. Ayətullah Mərəşi Nəcəfi ağa, Allah ruhunu şad eləsin. Deyir, bir gün deyir, ustadım deyir, gəldi, deyir, dərsdə hönkürtü ilə ağlayırdı, deyir, hönkürtü ilə. Mərəşi Nəcəfi ağa bilirsiniz kimdir? O ki, İslam dininə elə bir xidmət eləyib ki, sənə, mənə Allah 500 il ömür versə biz o xidməti eləyənmərik. Bir dənə kitabxana yaradıq, qumdadır kitabxanada, gedəndə inşallah ziyarət eləyərsiniz kim getsə. O kitabxanada İslamın bütün mənbələri var. Oruç tutmaqla, şəhriyəsinlə böyük bir kitabxana yaradıq. O ağa buyurur bir gün, deyir, mənim müəllimim dərsə gəldi, dərsdə hönkürdü, ağladı, deyir. Deyir, dedi, ağa, niyə eləyirsən? Deyir, mən indiyənə qədər elə bilirdim imam zamançıyam, amma gecə mənə sübat olundu ki, mən imam zamançı döyəm. Mən deyə bilirdim, mən İmam Zaman aşiqiyəm. Deyir, dedilər, ağa nə cürə? Deyir, yuxumda gördüm İmam Zaman əleyhissalam zuhur eləyib, mana elə dedilər. Hamı da qaçır imama tərəf. Gördüm ki, heç mana etina eləmir heç kim. Və mən Ayətullah idim, mənim saqqalım var idi, üzüyüm, təsbəyim. Hamı deyir, məni vurub keçir. Deyir, mən dedim ki, vay, vəziyyət çox pisdir. Mən gələk özümü çatdıram İmam Zamana. Deyəm ki, ağa, elə biz varıq, zuhur eləməsən, sənə ehtiyac yoxdur. Çünki gördü, bazarı bağlanır adamın. Ona görə də, əziz qardaşlar, imamın iddiasını eləmək çətindir. Həli, böyük alimlər görürlər ki, iddia eləyiblər, amma baxırlar ki, hələ çatmayıblar. Ona görə də biz imamın zamanının əgər yolunu gözləyirsə də, onun zuhuruna gələk şərait yaradaq. Ən azından dini bacarmıysansa da, cəmiyyətdə yaşatmağı öz vücudunda və ailəndə yaşatmalısan. Hələ bizim bəzilərimizin vücudumuza, ailəmizə din daxil olmalı.